dünyanın bir çox ölkələrində bu hadisə qeyd olunur. Bu hadisənin qeyd olunması ölkə prezidentimiz cənab İlham Əliyevin sərəncamı Təhsil Nazirliyi İsir Mərdanov yoldaşın əmrinə əsasən aparılır. 20 yanvar hadisəsi məhkəməmizdə geniş bir tədbirlər planı əsasında qeyd olunur. Bu hadisə haqqında hamınızın geniş məlumatınız var. Bu tədbirin keçirilməyində əsas məqsədlərdən biri unutqanlığımız barədə bir daha geri qayıtmaq və bu hadisəni heç vaxt unutmamaq və özümüzdən sonraki nəsillərə ötürməkdir. İcazə verin, 20 yanvar günü Bakı şəhərində ölkəmizin azadlığı uğrunda canlarını qurban verən, şəhid olan xatirəsinə bir dəqiqəlik xatirələrini bir dəqiqəlik şükürlə yad edilir.